Salam hər kəsə. Bugünkü zəhmətsə olacaq. Şirvanşahlar dövləti Şəki hakimliyi 13-cü əsrdə, 14-cü əsrin əvvəllərində. Deməli, bilirik ki, 1225-ci ildə Xarəmşəh Cəlaləddinin yürüşü zamanı Şirvanşahlar, yəni Şirvanşah 3-cü Fəribürs müqavilə bağlı Cəlaləddindən ki, bəs xərac versin, hə, asılığı qəbul etsin, amma Şirvan kimi qalır bu. Şirvanşah kimi qalır. Ondan sonra isə biz bilirik ki, deməli, Monqolların ikinci yürüş zamanı axı bütün Azərbaycan tabi edilir. Eyni zamanda Şirvanşahlar da tabi edilir. Ona görə də 13-cü əsrin 30-cu illərində, yəni 1231-ci ildə Şirvanşahlar da düşdü Monqolların hakimiyyəti altına. Sonra mən baxdım, yəni 7-ci sinif dəstəyində rast gəlmədim, 10-cu sinifdə, amma digər mövzuların içərisində bu mütləq olacaq. Aksitanın, 2-ci Aksitanın dövrü var, 1243-1260-cı illər. Deməli, həmin illərdə isə hülakilərdən asıllığı olubdur, yəni asılı düşən hökmdardır bu. Ondan sonra isə, deməli, bilirik ki, biz Kəsranilər sülaləsi nümayəndəsidir, artıq 1027-dən 1382-yə qədər Kəsranilərdir. Hə, deməli, bu Kəsranilərin nümayəndəsi olan sonuncu nümayəndəsi Hüşəngdir. Hüşəng 1372-1382-ci illərdə hakimiyyətdə olubdur. Deməli, həmin bu Şəngin hakimiyyəti dövründə, Şəngin hakimiyyəti dövründə onun zülmü çox olurdu, ona qarşı üsyan olur. Ha, üsyan olur, nəsə, onu 1382-ci ildə hakimiyyətdən devirirlər. Ondan sonra isə İbrahimi gətirirlər hakimiyyətə, Dərbəndilər sülaləsi nümayəndəsi 1382-ci ildən Dərbəndilər hakimiyyətə gəlir. İbrahim də özü də vaxtilə babalarım Dərbənd hakimi olub deyə, ona görə bu sülalə Dərbəndilər adlanır. Ha, İbrahim də belə bir mənbədə deyilir ki, cüt sürübdür. Cüt sürəndən sonra ağacın kölgəsində yorğun halda yatırmış, İbrahimi gəlib oyadıblar ki, bəs dur, sən hökmdar sən olmuşsan, hökmdar olmuşsan. Yəni, belə olubdur. Deməli, İbrahim də o zaman hakim 1382-ci ildə hakimiyyətə gələndən sonra indi dəstəklərə əsasən onun bu etdiklərini yüksək qiymətləndirirlər. Biz də dəstəkdə nə yazıbsa onu deməyə məcburum. Yəni, İbrahimi böyük bir siyasətçi, uğurlu bir siyasətçi kimi qiymətləndirirlər. Deyir ki, İbrahim o zaman iki təhlükə qarşısında qalırdı. Bilirik ki, o zaman axı şimalda Qızılordu dövləti var bizdə, yuxarıda elə ikinci dağın ərazisi təxminən. Deyir, şimaldan Qızılordanın yürüşünə məruz qalacaqdır, yəni Teymurun. Toxtamışın, düz istəyirəm, Toxtamışın yürüşünə məruz qalacaqdır. Cənubdan isə Teymurun yürüşünə məruz qalacaqdır. Deyir, İbrahim öz ağlı, zəkası, nə bir möhtəşəm siyasətin içərisində düşünür ki, Toxtamış gəlsə, məni burada Şirvanşah kimi saxlamayacaq, yəni buranı özü idarə edəcək, öz adamını qoyacaq bura. Amma Teymur gəlsə, bura uzaqdan gəlirdi, yəni buranı bir nümayəndə qoymalıdır, o da mən ola bilərəm də. Yəni, düzdür, dəstəklərdə qiymətləndirirlər ki, əhalini qırğından qurtardı, neynədir, nə bilim, mən elə də çox o qədər düşünmürəm onu. Yəni, elə qiymətləndirmirəm. Yəni, bu adam Şirvanşah qalmaq istəyirdi, qaldı. Yəni, Teymur ona, getdi Teymurun hüzuruna hədiyələrlə, özünü bizim hökmdardır da bu adam. Bu adam bizi təmsil edir. Bu adam özünü 9-cu qul kimi Teymura təqdim elədi. Teymur da bunu yüksək qiymətləndirdi və ona nə verdi? Şirvanşah hakimi kimi saxladı, Şirvanın hakimi kimi saxladı onu və eyni zamanda şimal sərhədlərinin də müdafiəsini ona tapışırdı. Yəni, bunun da istəyi bu olubdur, arzusuna da çatmış oldu. Yəni, bax, bunu da yada saxlayın ki, Teymur ona nə tapışırdı, nə verdi? Şirvan hakimi kimi tanıdı onu və şimal sərhədlərinin də müdafiəsini ona tapışırdı. Hə, deməli, bu, yəni, Teymur bunu şimal hakimi kimi saxladı, amma sonra Teymur elə çox keçmir ki, ölür 1405-ci ildə Çinə yürüş Ərəfəsində öləndən sonra isə bu neyir? Teymuru nə qədər sevirmiş ki, Teymur ölən kimi başlayır Teymurun buradakı əmirləri ilə döyüşür, onları məğlub edir. İbrahim, Şirvanşah birinci İbrahim Dərbəndir. Məğlub edir bu Teymurun nümayəndələrin və daxil olur Təbrizə. Daxil olur Təbrizə, yəni axı Şirvanşahlar şimaldır, Kürdən şimal torpaqlardır. Yəni daxil olur Təbrizə, Cənubi Azərbaycana daxil olubdur. Bu Təbrizi də birləşdirir.
Təbrizi də birləşdirir və o zaman ama biz bilirik ki, indi Qaraqoyunlu mövzusunda geniş danışırsam o hissə haqqında da. Uzun sözün qısası onu deyim ki, Sultan Əhməd Cəlari ilə Qara Yusif həbsxanadan gəlirdilər. Onların həbs çatışmasında Teymurun əli var, Teymur onları saldırmışdır. Hə, İbrahim eşidir ki, bunlar həbsxanadan gəlirlər. Nə deyir orada? Deyir ki, bu yerlər sahibsiz idi. Biz gəldik, qoruduq, müdafiə etdik. İndi bu yerlərin sahibləri gəlir, biz də çıxırız yurdumuzda, yuvamızda gedəyim. Yenə deyirəm, mən burada münasibətim bir mənalı deyil, yəni bunun bu hərəkətinə qarşı. Çünki Teymur ölən kimi bu gedir oranı tutur, qovur Teymurun nümayəndəsini. Sonra da Təbrizi tutur. Amma bilmirəm necə deyim fikrimi, biraz çobud alınmasın. Yəni onun məqsədi oydu ki, oranı da hakimiyyət altında salmaq idi, oradan da əhalisindən vergi yığmaq idi. Amma eşidir ki, Yusuf gəlir, qorxub qaçır. Bilmirəm nə dərəcədə fikrim düzgündür. Yəni Yusufun gəlməyini eşidir, qaçır. Yusuf ilə Sultan Əhməd Cəlarinin gəlməyini eşidib oradan qaçır. Deyir ki, hətta bu yerlə sahibsizdir, biz gəldik, qoruduq, müdafiə etdik. Sonra indi ardında sonra biz Qaraqoyunlu mövzusunun içərisində davam edəcəyik. Ona görə də Şirvanşahlar haqqında bu qədər. Şəki hakimliyi haqqında bir iki cümlə deyim. Şəki hakimliyi də 13-14-cü əsrin qovşağında Elxanilərə tabi edilmişdi. Amma sonra Elxanilər zəifləyəndən sonra bu onun tərkibindən çıxır. Elxanilərin hakimiyyət zamanı Elxanilər vəziri Fəzlullah Rəşidəddin tarixçi, həkim tarixçi, Fəzlullah Rəşidəddin oğlu Cəlalın sərəncamində idi. Qarabağınla, Muğanla bir yerdə, Şəkidə, Şəkidə Cəlalın sərəncamində idi. Sonra isə bilir ki, Teymur 1386-cı ildə yürüş edir, Şəkini itaət altına salır. O zaman Seyid Əli idi, Seyid Əli tabi olur. Amma o çıxıb gedəndən sonra, Teymur çıxıb gedəndən sonra başqa bir yerdə müstəqil siyasət yeritməyə. Və ikinci yürüşdə Teymur döyüşdə Seyid Əli öldürülür. Sonra isə Şirvanşah 1-ci İbrahimin vasitəsilə Seyid Əlinin oğlu Seyid Əhməd, İbrahim özü elədiyindən buna da elətdirir. Aparır, gedir Teymurun huzuruna, nə bilim Teymurun könlünün oxşuyur, neynir və Teymur yəni deyir ki, atasının indi kitablarda yoxdur, əvvəldəki kitablarda vardır. Deyir, Teymur atası Seyid Əlinin günahını oğlu Seyid Əhmədə keçir. İbrahimin vasitəsilə, İbrahimin sayəsində deyək də. Hə, yəni keçmiş olur. Belə,